İmişli rayonunda ötən gün ana və övladı özünü çaya ataraq intihar etmək istədi. Polis isə bu intihar cəhdinin qarşısını aldı. İndi hadisənin bəzi təfərrüatları məlum olub. Hadisə ötən gün saat 11 radələrində İmişlidə Araz çayının üzərində yerləşən körpüdə baş verib. Belə ki, İmişli sakini 40 yaşlı Samirə Həsənova, onun övladı 8 yaşlı Elsəvər Məmmədovla birlikdə Araz çayı üzərindən keçən körpüyə yaxınlaşıb. Bu zaman onları ərazidə xidmət aparan İmişli rayon polis şöbəsinin və mühafizə bölməsinin əməkdaşları görüb. Xanım yolun ortası ilə gedirdi. Mən də xanımı çağırdım ki, xanım o yolun ortasından getməyəndə, yəni buradan maşın sizi vura bilər də. Xanımı necədim geri çağırdım, piyada zolağı ilə, körpünün qırağı ilə yola saldım ki, buraya ilə gedim. Yəni xanımdan biraz şübhə doğruldu, getdi xanım körpünün ortasında dayandı. Gördüm ki, xanım ağlayır, uşağın alnından öpür, özünü atmaq istəyir. Mən də buradan iş yoldaşıma dedim ki, arxamıza qaç, yəni bu özünü atmaq istəyir də. Mən də qaçdım. Xanım yanına, xanım özünü atmaq istəyəndə qoluna girdim. Mən də öz növbəmdə qaçaraq köməyə çatdım. Tərəfimizdən tədbir görülərək vətəndaşı xidmət yerinə gətirdik və öz bölməmizə məlumat verərək təhvil verdik. Samirə Həsənova evdə tez-tez əri tərəfindən incidildiyi və həyatından bezdiyi üçün belə bir addım atmaq istədiyini bildirib. Faktla bağlı araşdırma aparılır.